Qida təhlükəsizliyi agentliyi müvafiq dövlət strukturlarının resurslarından istifadə edərək ixracatçılara təmənnasız konsaltinq xidmətləri, ixraca qoyulan tələblərin yerinə yetirilməsi üçün yaranan xərclərin bir hissəsinin qrant və kreditlər vasitəsilə ödənilməsinə dəstək göstərəcək. Bunu ixracatçılara dəstək layihəsi çərçivəsində sahibkarlarla görüşdə agentlik sədrinin müşaviri Elxan Mikayılov deyib. Onun sözlərinə görə müxtəlif dövlət orqanlarının resurslarını vahid konsepsiya altında yığmaqla sahibkarlara real ixraca çıxana qədər bütün xidmətlər göstəriləcək. Növbəti mərhələdə potensial alıcıların tapılması məqsədi ilə məhsulların beynəlxalq sərgilərdə tanıdılması təşkil olunacaq. Artıq ixrac məhsullarına sertifikat verilməsi ilə bağlı Avropa İttifaqı ilə razılıq əldə edilib. Azərbaycandan ixrac olunan məhsullara veriləcək, yəni xüsusilə qeyd etdiyim heyvan və bitki mənşəli məhsullara veriləcək sağlamlıq sertifikatı Avropa İttifaqı tərəfindən tanınır və burada həm məhsulların qida təhlükəsizliyi tələblərinə uyğunluğu təsdiq edilmiş olacaq, həm də heyvan mənşəli məhsullar olduqda onun baytarlıq tələblərinə uyğunluğu da təsdiq edilmiş olacaq. Bu isə sahibkarlara artıq iki sertifikat əvəzinə bir sertifikat almaqla daha az dövlət rüsumu və daha az müayinələrə cəlb edilməklə Avropa İttifaqına ixracını yaradacaq. Tədbirdə sahibkarlara Azexport portalı üzərindən ixrac imkanlarının genişləndirilməsi və rəqəmsal ticarət qovşağının elektron xidmətləri barədə məlumat verilib. Layihə çərçivəsində sahibkarlara qeyri-ənənəvi bazarlara çıxış imkanlarının genişləndirilməsi üçün dəstək verilməsi də nəzərdə tutulur. Bu dəstək mexanizmi çərçivəsində burada həm maliyyə dəstəyi olacaq, burada həm daxili satışın həyata keçirilməsindən bağlı dəstək olacaq və o cümlədən xarici bazarlara inteqrasiya, ixrac imkanları dəstək həyata keçiriləcək və sahibkarlıq subyektləri ilə də görüş həyata keçirdirik. Onların da fikrini önəmsəyirik və onların fikrini nəzərə alırıq ki, onlar xarici bazarlara çıxış imkanları üçün hansı qayğıları, hansı problemləri var, onu öyrənirik. Toplantıda kənd təsərrüfatı məhsullarının xarici bazarlara çıxış imkanlarının genişləndirilməsi, bu sahədə ixracatçıların çətinliklərinin aradan qaldırılması ilə əlaqədar nəzərdə tutulan tədbirlər haqqında məlumat verilib. Yeyinti məhsullarının ixrac coğrafiyası və xarici dövlətlərin idxal tələbləri üzrə təqdimat olunub.